Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu video ərzində biz sizinlə birlikdə işte illik təqvim hazırlayırıq. Baxın, bu cədvəl deyil, bu təqvimdir. Nə iş yaradığını sizə izah etmək üçün yenə də sadə şəkildə bir faylımızı götürək və burada başlayaq çəkməyə, izləməyə. İlk öncə bu cədvəl bizə hansı problemlərimizi həll etməyə kömək eləyir? Bunu bir şifayə olaraq deyim. Təsəvvür eləyin ki, 7-ci sinifin illik təqvimini qurmalısınız. Yəni həftənin <coughs> məsəl üçün 3-cü günü bu sinifin dərsi var və bütün təqvim boyunca həftənin 3-cü gününü izləmək lazımdır. Yəni hər ay 4 həftədən ibarət olsa və bunların hər birində həmin tarixi tapıb qoymaq və klassik olaraq bunu biz kalendar üzərində edirik. Məsəl üçün göstərə gösterebilirim sizde iş ve geliş günlerinin sayını. ifadə edən belə kalendarlar olur. Məsələn, bu kalendarlardan siz normalda gəlirsiniz bu kalendarların üzərinə bir-bir həmin sinifi izləyici gedirsiniz və bu çox əziyyətli, vaxt aparan işdir və səhv etmə ehtimalınız da yüksəkdir. Mən sizə bunu elektronlaşdırmağı göstərəcəm və bunun sonunda necə bir şey ortaya gələcək, onu da göstərəm. Belə bir şey hərsiyə gələcək və burada biz qeyri iş günlərini, şənbə bazarları hamısını görəcəyik. Cədvəl bir az qarışıq görünə bilər, amma lazımsız hissələri gizlətsəm görün necə də sadə bir cədvəldir. Məsəl üçün burdan bura qədər mənə lazım deyil, bunları gizlətdim. Və burada iş və vikendlər də lazım deyil, bunları da gizlətdim. Məsəl üçün təsəvvür eləyin ki, 9A-nın dərs günlərini jurnalda keçirməyi tələb olunmur bizdən. Burdan sadəcə filtri açıram, hamısını söndürürəm 9A-ya dərs deyilən günlərə baxıram. OK deyirəm. Və buyurun. Bu günlər 9-a dərs gəldiyi deyilən günlərdir. Təbii ki, bu günlərin adları burada niyə yoxdur? Çünki mən çox şey gizlətdim. Yəni həddən artıq çox şey. Əslində bu hissə açıq qalmalı idi. Mən e, bura ilə buranı gizlətməyəm. Bir cədikə bunları gizlətdim. Yenə 9-a gəldim və 9-a dərs deyilən günlərə baxdım. dedim 9-un hansı günləri də dərs var. OK dedim. Və fikir verin, 9 ayla qaldıq baş başa. Yəni bizlə bu aradakı hissələri əgər gizlətsəm, burala haid desəm və buyurun. 9 aya həftənin hansı günləri dərs olacaq artıq ekranımdadır. Məndən tələb olunur təkcə bu tarixləri götürüb e, sinif jurnalına və ya plana qeyd etmək. Yəni 9-a sinfə fikir verirsizsə 16-sı, 19-u, 23-ü, 26-sı, 30-u, oktyabrın 3-ü, 7-si və bu günlərdə də dərslər keçirlər və onları artıq mən bir qayda olaraq götürüb keçirirəm hara? E, Planama yoxsa sinif jurnalına mı? Təbii ki, əvvəla plana. Amma burada bir məsələ də var, ortaya çıxan bir məsələ də var ki, bu Excel cədvəli bizim milli bayramları, sonradan gələn qeyri-iş günlərini e, hansısa ə bir xüsusi günləri görmür. Təbii ki, bunu görə bilmir. Biz bunu ancaq şənbə bazarları göstərə bilərik. Niyə? Çünki onlar rutindirlər. Yəni hər həftənin sonunda görünürlər. Bunları isə biz sonra əllə görəcəyik. Əllə necə edirik bunu? Məsəl üçün burada bizim, ə, deməli, hara qoydum mən onu? Burada. Burada bizim, ə, hər il yayımlanan cədvəlimiz var. Bu cədvəldəki qırmızı və Ə, qara günləri götürüb burada Exceldə uyğun olaraq göstərəcək. Yəni bu qeyri iş günləri yerində həmin sətirləri biz bir-bir göstərəcəyik ki, yəni bu günlər qeyri iş günləri idi. Bunları dəyməyin çox sadə yolu var, göstərəcəm. Yəni axtarış yerinə sadəcə həmin günü yazıb tapıb birbaşa işarələyəcəksiniz. Çox vaxtınız getməyəcək. Yəni vaxtınız gedəcək bu cədvəli bir cəfə yığmağa və hər il bu cədvəldə sadəcə olaraq siniflərin dərs günlərini və təqvimin ə o içindəki qırmızı və qara xanaları dəyişdirməklə bu cədvəli hər il istifadə edəcəksiniz və digər müəllimlər kalendar üzərində qələmlə hansı gündədir mənim dərsim deyə baxdıranda siz sadəcə olaraq filtrləmə aparıb həmin günləri götürüb birbaşa E, günlük rahatlığı ilə jurnala və ya plana köçürəcəksiniz. Mən bunu etmişəm və hələ ki 2 ildir ki mən bunu tətbiq eləyirəm, belə deyək və hələ deyək ki bir problem olmayıb ki, məsəl üçün tarix səhv getsin və ya gün səhv getsin, yəni belə bir problem olmayıb. Siz də əgər öyrənsəniz, günlük rahatlığı ilə necə deyirlər, istifadə edə bilərsiniz. İndi gəlin öyrənək görək bunu necə hazırlamışıq. Bunu bağlayaq. Daha doğrusu belə kontrol o vuraq. Burdan bizim 2024-cü tədris ili deyilən faylımızı açaq burada və burada yalnız sizə biz axırıncı dəfə bunu qurmuşduq, yəni məktəb üzrə dərs cədvəli və indi bici də gəldim digərində. Bağlayım. Don't save deyib buna. Belə. Və məktəb üzrə dərs cədvəlimizi qurmuşduq və indi gəlin plus işarəsinə vuraq və burada bunu adlandıraq illik təqvim. Rename vuraq. Yazaq ki illik, deməli təqvimi. Bu oldu mənim illik təqvimim. Belə. İllik təqvimimi yaratdıq. İndi gəlin burdan başlayaq. İlk öncə mənə həftənin günləri lazımdır. Bu həftənin günlərini mən adlandırıram referans, çünki Excel bilmək istəyir ki, Azərbaycan dilində sən bu günləri necə adlandıracaqsan. Yəni bunu Excel bilmək istəyir. Bu arada burada çoxlu əlavə kolonlar yaradacağım. Yəni ilk olaraq bunlara fikir verməyin, çünki axırda hamısını gizlədib cədvəli gözəl bir formaya salmaq mümkündür başlayırıq. Mən bunlara dediyim kimi <coughs> referans dəyərəm və referans yəndən sonra günlərimi qeyd eləyirəm. Yəni məsəl üçün mən sevirəm ki 1 2 3 4 5 şənbə bazar deyə qeyd eləyim. Siz ə, günlərin adını əzbərləyə bilirsizsə o cür yazın. Mən bu cür yazacam. Yəni bu hər kəsin özü nə asıldı. Məsəl üçün 1 yazmayacam, yazacam ki 1-ci gün belə yazacam 2-ci gün. Mən belə öyrəşmişəm artıq. 3-cü Deməli gün yazacağıq 4-cü gün. İndi 5-ci günü də yazıram adətən belə və 6-vaзара isə yazıram şənbə, ondan sonra da yazıram ki bazar. Yəni mən belə öyrəşmişəm, bütün təqvimlərimdə belə qururam. Ondan sonra ikinci hissəyə gəlirəm. İkinci hissədə yazıram ki təqvim. Baxın, təqvim yazıram. Təqvim nədir? Ayın günləridir. Yəni ki, burada ümumiyyətlə bütün günləri də yaza bilərsiz bütün günlər, yəni burada artıq istirahət günü, iş günü demədən hamısını müəyyən eləyirik. Bu da ki, ilimiz hələ ki 15 sentyabrdan başlayır. O zaman mən yazıram ki, 9 drop 15, yəni ay, gün. Sonradakı ili yazıram 2023. Belə yazdım və artıq bu bunu tarix kimi gördü. Mən bunu aşağı çəkdiyim zaman bu başlayır həmin tarixi adaptasiya eləyir və bütün günləri başlayır çıxarmağa. Baxın 15, 16, 17, 18 belə-belə bütün günləri çıxarır. Sentyabr ayı bitir və o davam eləyir. Baxın, gedir belə oktyabr, noyabr diyabicidə. A, burada bir sıxıntı yarandı. Bunu bir də başdan gətirim mən. Bu şəkildə çəkdik. Hə. İndi e, baxdınız bura. Deməli, baxın, sentyabr 9-cu ay. Burada oktyabr 10-cu ay və belə-belə bütün ayın günlərini gətirdi, qoydu bura. İndi Yəniisdirəm. <coughs> İndi etməli olduğumuz tək şey bunun hansı gün olduğunu bu proqrama başa salmaqdır. Bunun hansı gün olduğunu başa salmaq üçün isə mənim burada Excel-də weekday deyə bir funksiyam var. Yazım ki, ə, deməli həftə günü, bura yazaq ki, həftə günü, həftə günü. Bu həftə günü üçün də weekday deyə bir funksiya var. Mən bunu ingiliscə yazacağam. Deyim axı, Deməli, burada var weekday. Tabı bastım, weekday-i götürdüm. Deyir ki, hara baxıram? Deyirəm ki, bura baxsan, bura bu şəkildə. Ondan sonra mötərizəsinə bağlayıram və enter deyirəm. Deməli, weekday ora 6 verir. 6 nə deməkdir? İndi bunu izah edəcəm sizin üçün. Bunu axıra qədər çəkək, misal üçün hara qədər ki biz təqvim işləmişdik, ora qədər. Baxın, fikir versəz görərsiz ki, burada günlərə birdən 7-yə qədər qiymətlər atır. Aydan məsələdir ki, 1-ci gündə 7 də bazardı. Gəlin yoxlayaq. Görək səhv eləmir ki. 2023-cü il sentyabrın 15-ini mən öz kalendarımda yoxluyuram. Baxın, düşürəm aşağı. Bu avqust, bu da sentyabr. Sentyabrın 15-i bizim üçün Friday, yəni 5-ci gündür amma bu bizə sentyabrın 15-ini 6-cı gün çıxarır. Bunun e, səbəbini araşdıranda biz görürük ki, e, həftənin günlərinin oxunuş forması Excel-də müxtəlifdir. O zaman siz burada günü e, göstərən xanadan əlavə bir də oxunma formatını seçməlisiniz. Virgül işarəsi qoyursunuz. Buradan həftənin Monday-dən, yəni birinci gündən başlayıb Sunday-ə, yəni bazar gününə doğru getdiyi rejimi seçirsiniz. Yəni burada fikir verin 2 və həmin rejimin kodu da 2-dir. Mən buraya 2 yazıram, mötərizədən çıxıb enter vururam. Bu zaman artıq həmin günü 5-ci gün olaraq başa düşür və bunu çəkirik və bütün aşağı doğru hamısını yerləşdiririk və istənilən həftənin günü öz yerində doğrudur. Yoxlamaq istəyirəm. Məsəl üçün bilmək istəyirəm ki, görüm ə bunu hansı ay idi? Oktyabr ayının 16-sı doğrudan 1-ci gündümü? Gəldim aşağı, burdan düşdüm. Avqust, sentyabr, oktyabr. Oktyabrın al, deməli 23-nə gəldim və doğrudan da Mondaydir və deməli kalendar saat kimi düz işləyir. Artıq bu həftənin günlərini təyin eləyə bilər və bunu bacarır. İndi mənim bununla bircə dənə daha gözləntim var. Bu gözləntimsə onun mənə şeyləri təyin etməyidir. Yəni ki, e, necə deyirlər, günlərə ad vermək idi. Çünki mən bu cür 5 4 3-lə işləyə bilmərəm, fikrim qarışar. Ona görə günlərin adını yazaq bura. Yazaq ki, günlərin nə əsəf oldu. E, i̇ngilis dili, deməli, yazırıq ki, günlərin adı. Günlərin adı yazdıq və günləri başlayırıq adlandırmağa. Günlərin adını vermək üçün burada Excel-də bizim bir indeksləyən bir funksiyamız var. İndeks funksyasını istifadə edəcək və indeks funksiyası hər hansı bir e, belədiyə ərazidəki referans qiyməti xanəyə uyğunlaşdıra uyğunlaşdıra gedir. Yəni nə demək istəyirəm? Məsələn, mənim referansıma fikir verirsizsə, A2-dən başlayır, A8-də bitir. Yəni bu referansdır. Və deməli bu kod hər dəfə gəlir, bu xanalara baxa-baxa keçir. Məsəl üçün bura baxır, bunun altına baxır, belə-belə baxa-baxa gedir. Əgər burdakı e, belə deyək də ə qiymət bu aralığa uyğun gəlirsə başlayır bu qiymətləri bu aralığa ata-ata getməyə. Yəni ki, burdakiləri ardıcıl olaraq burada verə-verə, yəni tətbiq eləyə-elə -elə gedir. Onu etmək üçün yazırıq ki, deməli bərabərdir indeks, indeksi götürürük. Ondan sonra ərazimizi götürürük, hansı ərazdə indeksimiz var, götürdük. Ondan sonra bir dənə F4-ü basmaq lazımdır. F4 artıq bunu standart referans edir. Standart referansın nə məsələdir, mən bunu birazdan izah edirəm ya da hətta indi izah edeyim. Deməli referans stabilləşsin deyə, yəni bu referans ora-bura qaçmasın deyə, yəni növbəti işlər zamanı o həmişə oradan götürülsün deyə biz F4-ü basırıq. F4-ü basdığımız zaman həmin o ə, xanaların qarşısına dollar işarələri düşür və artıq referans stabilləşir. Yəni sabah yeni bir Excel cədvəli olanda və ya bunu başqa yerə köçürəndə artıq referansı hər zaman A2-dan A8-ə qədər olan hissədən alır. Yəni bunu bu cür başa düşmək lazımdır. Referansı stabilləşdiririk və bunu eləyəndən sonra vergül işarəmizi təbii ki, atırıq. İngilis dilində isə bəli Gəldik görəcəyik gün şərəmiz burdadır. Virgül atırıq, ondan sonra da biz təyin eləyirik ki, hansı xanadakı qiymətə baxırıq. Bu xananı da götürürük və ondan sonra da bağlayırıq. Mətərzəmizi enter vururuq. Və burada deyir ki, 5-ci gün və bunu çəkirəm mən aşağı, yenə aşağı hissəyə və burada görürəm ki, hamısına eyni şəkildə yazı çıxartdı. Baxaq, düzəysəf eliyibmi? Şənbə deyir, 7-yə bazar deyir, 1-ci gün deyir, 2-ci gün deyir və hamısını düz eləyir. Həftənin günləri də hazırdır. İndi <coughs> mənə lazım olan tək şey qeyriş günlərini müəyyənləşdirməkdir. Burada yazıram ki, kolonun başına yazıram qeyri iş de görəsək qeyriş günləri, qeyriş günlərini yazdıq və qeyriş günlərini tapmaq üçün mənə hansı günlər lazımdır? Şənbəbə bazar lazımdır. Şənbə və bazarın qeyriş günlərini ona göstərmək üçün bir funksiyadan istifadə eləyəcəm. Həmin funksiya biraz uzun olduğu üçün mən bu dəqiqə burada tez yapışdırıb keçəcəm, amma siz onun necə olduğuna baxın. B yuxarıda da verilib. Deməli bu funksiya başqa bir cədvəldən gəldi. Əslində bu baxır D2 xanasına <coughs> və birbaşa da D2 xanasına baxmalıdır əslində düz gəlib. Deməli bu funksiya nə edir? Gəlin bu funksiyanın nə etdiyinə bir baxaq diqqətlə. Bu funksiya bir şərt açır, yəni if açır. Şərtin daxilində deyir D2-də ya bazardırsa və ya şənbədirsə, çünki D2-də qiymət var axı, yəni şənbə bazar qiymətləri var. Bu zaman həmin xaniyə yazır ki, dərs yoxdur. Yəni şənbə bazar olan hissələrə dərs yoxdur yazır. Və burada fikir verirsizsə, baxır burada, logical test aparır, şənbə bazarı seçir və bundan sonra da orada həmin tarixlərdə iş günüdümü, qeyri iş günüdüm bunu müəyyən eləyir. Və burada heç nə yazmamadı, çünki 5-ci günü idi, amma biraz aşağı gələndə görürəm ki, bütün şənbə bazarları artıq oxuya bilir. Yəni görür oraları və tətbiq eləyə -yə gedir. Yəni bunu biraz aşağı çəkək. Bu şəkildə və bütün dərslər yoxdur, dərslər yoxdur günlərini çıxarır. İndi tərs oxudu bu belə çıxarır, amma bir problem var. Biz istəyirəm yenə. Bu mənə bu cür şənbə bazarları çıxarır, yəni qeyri-iş günü olaraq. Amma çıxara bilmədiyim bir şey var, o da ki, şeydir. E, mənim qeyri-iş günlərim, yəni dövlət tərəfindən müəyyən olunmuş qeyri-iş günləridir. Bunun çündə siz gəlirsiniz, məsəl üçün burada hansı var? 1-ci yarım ildə. Gəlin baxaq, sentyabr, oktyabr, Noyabrda bir tətilimiz var imiş. Məsəl üçün indi bu tətil böyük ehtimal ki, dəyişəcək, amma o, belə deyək də, məncə 16-17 yenə də 8-9 noyabru götürək, o heç vaxt dəyişmir. Noyabr ayına gəlirəm. Baxın, noyabr ayı burda. E, sentyabr, oktyabr, noyabr. 8-9 noyabr bu iki tarix burda. Mən bu dərs yoxdur ifadəsini özüm bura əllə yazıram. Yazıram ki, deməli, dərs yoxdur və yenə də dərs yoxdur. Və birinci bütün e, təqvimi gəzirsiz. Hansı günlərdə isə dərs yoxdur, dərs yoxdur yazılıbsa, bu zaman onları buradan bir-bir götürüb qeyd edirsiniz bura. Yəni ki, bu da sizə qeyri-iş günlərini çıxarmağa kömək eləyir. Qeyri-iş gününün arasında tremiz də qoyaq. Nə belə. İndi son olaraq gəldik artıq e, siniflərin təqvimlərinin müəyyənləşdirilməsinə. Sinif təqvimi müəyyənləşdirəndə nəyi başa düşürük? Məsələn, sizin bir sinifiniz var və bu sinifin haftada hələ də bir günü dərsi var. Bura qoyacağımız funksiya əsində əvvəlkinə bənzər bir funksiyadır. Burada sinifin adını yazıram. Məsəl üçün bu mənim 7A sinifim olsun. 7A və enter vururam. Ondan sonra bu xanada bir maraqlı kod tətbiq edirəm. Deyirəm ki, məsəl üçün bu 7A-nın dərsləri əgər 3-cü gündüsə, o zaman gəlirəm bu xanələrin hər birinə bura belə bir kod yazıram. Bu kod nə deyir? Bu kod deyir ki, əgər deyir, baxın burada 3-cü gün sözü yazılsa, bu zaman dərs, dərs, dərs diye deyə, deyə mənə nəyinəsə xəbərdarlıq eləs. Yəni ki, dərs desin mənə. Və burada enteri basdıq. 3-cü gün olmadığı üçün 5-ci gün olduğu üçün mənə heç bir xəbərdarlıq eləmədi. Amma mən bunu aşağı çəksəm, bu şəkildə və bu mənə bütün dərs günlərini deyəcək. Təsəvvür edirik ki, sizin başqa bir sinifiniz var. Məsələn burada yazaq ki, 8A və bu 8A sinifində yuxarıdakı ilə fərqli olaraq qoşa saat var. Məsələn bunu eyni şəkildə yapışdıraq. Burda dərs yox. Əgər orada 2 dərs dalbadal düşürsə, o zaman mənə yazsın ki, qoşa dərs. Və bu şəkildə həftənin 2-ci, 3-cü gün olmasın. Bu dəfə gün dəyişək. Məsələn 2-ci gün olsun. Bu şəkildə yazdıq və <coughs> Bəli və enter. Və bu şəkildə yazdıq. Burada da indi mənə həftənin ikinci günlərinə qoşa dərs çıxartmalıdır. Çəkirəm aşağı. <coughs> bu şəkildə qoşa dərsləri də məyən eləyir. Və beləcə bir-bir bütün siniflərdə də <coughs> dərs kimi, qoşa dərslərimi bunların hamısını müəyyən eləyə bilərsiniz. İndi biz bu cədvəli bu şəkildə yığdıq və siz bilirsiniz ki, bunu yenə də genişləndirmək mümkündür. Yəni sağa-sola doğru irəliəşdirə bilərsiniz. Burada daha çox qiymətlər əlavə edə bilərsiz və s. Yəni bütün bunlar hamısı mümkündür. Məsələn 9-cu sinif, 10-cu sinif, 11-ci sinif gətirib bütün bunları eləyə bilərik. Amma mən əsas istəyirəm ki, bu cədvəlin mahiyyətini başa düşəy və <coughs> indi bunu necə işlək bir cədvələ çevirə bilərik, buna baxaq. Bunun üçün referans kolonunu gün lazım deyil mənə. Referans kolonunu gizlədirəm. Hide referans kolonunu getdim. Günlər kalonu lazımdır, o qalır. Həftə günləri kalonu bizə lazım deyil. Bunlar da nə edir? Deməli gedir. Bunlar da gizlənir. Gəliş günləri olan kolonlar burada məyənnəşdirilib. <coughs> yəni artıq orada gəliş günü ol olmadığını siz görürsüz və bu şəkildə hər şey ahaladı. İndi mən bunu təbii ki, rəngləyib dizayn eləmək bu işlər var. Bunların hamısını eləyə bilərik. Məsələn, home-a gələk, bunların hamısını ortaya verək, yuxarı verək. Hamısını böyüdəy, bir gözəlləşdirmə işləri aparaq burada. Əslən belə gözəl oldu. Məsəl üçün birinci kolonoda rəng deyə bilərik. Rəng yataq, bir dənə rəng götürək burdan, məsəl üçün belə. Və bunların bunların hamısını eləyə bilərik. Məsələ də istəsəniz burdan bura qədər seçərik. <coughs> Bunlara da bu dizayn işlərini siz artıq bilirsiniz. Məsəl üçün burada all borders deyib ara sərgələrdə qoyarıq vəsailə. Də <coughs> bizə burada bundan daha önəmli, daha vacib bir şey var. İndi <coughs> mən bu qeyri-iş günləri, yəni dərs yoxduları artıq görürəm, düzdürmü? İstəsəm bunları birbaşa cədvəlimdən çıxarda da bilərəm, yəni işim asanlaşsın deyə. Bu necə olur? Bu ikisini seçirəm, bu ikisini burada deməli silmək yerinə sadəcə haid eləyirəm, gizlədirəm. Baxın fikir verim. Ayın 5-indən keçdi ayın 18-inə, çünki ikisi burada gizləndi. Məsəl üçün bunlarda gizlədə bilərsiz. Bunlarda yenə haid edə bilərsiz. Və bucür bütün şənbə bazar və qeyri iş günlərini e, nə edirsiniz? Gizlədirsiz. İndi burada problem nədir? İndi mən o problemi göstərim. Niyə gizlətdiyimi başa düşəcəksiniz. Baxın fikir verin, burada dərs yoxdur yazır, amma mənim sinifim burada dərs düşüb. Fikir verirsinizmi? Cavab bu kolonun freeze-li ay, burada freeze var. <coughs> burada deməli freezer sağ. Bilmirəm hansı paneldədi. <coughs> freeze panel. Ədəmlə freeze top panel. Tap row. Bəli, birinci kolon doldurduq və bu zaman mən aşağı düşdükcə birinci kolon yerində qalır. Bunu da öyrənin. Yəni baxın bura donur və o həmişə orada yerində qalır. Belə bir şey. Və bu şəkildə mən nəyi göstərmək istirəmişəm? Əsas fikir verin, bax bu tarixə fikir verin. Deməli 11-i, 11-ci ayın 8-i 2023-cü ildə. Burada görürsüz sizə 7-a sinifə dərs düşür, amma burada dərs yoxdur deyir. O zaman mən əgər bu iki hissəni beləcə gizlətsəm, baxın, hide desəm buna, o zaman orada dərs olduğu da gizlənir. Yəni artıq siz səhifəni götürüb həmin tarixi jurnalə yazmış olmusunuz. Yəni ki o tarixdə gizlənir və orada ümumiyyətlə dərs <coughs> var mı yoxmu sizə artıq əlaqə də etmir. Çünki o ümumiyyətlə gizlənir. Bu şəkildə şənbə bazarları yox, şənbə bazarları yox. Amma bu qeyri iş günlərini mütləq izlətməyinizi tövsiyə edirəm. Çünki şənbə bazarları onsuz da dərs düşmür. Çünki onu burada yuxarıdakı kod idarə eləyir. Sizə heç vaxt <coughs> Şənbə bazar dərsələ bilməzsən çünki dərslərin konkret günləri var. Amma həmin konkret günlər gəlib qeyri-iş günləri ilə üst-üstə düşə bilər. Ona görə də qeyri-iş günlərinizi deyinin, silin. Bütünuları təmizləyəndən sonra, gəliş günlərinizdə biləndən sonra artıq gəliş günlərini də gizlədə bilərsiz və ya gizlətməyə bilərsiz. Məsələn mən gizlədəcəm. Və qeyri-iş günlərini təmizlədiyinizdən əmin olandan sonra ehtimal olduğunuz tək şəhir şey, jurnalını açıb və ya planı açıb burada data bölməsinə gəlirsiniz data bölməsindən filtri götürürsüz və filtri bu qalına tətbiq edirsiniz. Baxın yenə gəldik. Data, datadan filter, bu qalona başlayırıq nə tətbiq eləməyə? Filter. Bir dəqiqə bu niyə? Mən o qalon üçün <coughs> filter vermir. Bir də görək, data filter belə verdi. Və 7-ni açıram. Burada 3 seçim var. Yəni blankdir, select oldu bir də dərslidir. Select oldu buraxıb dərsləyirəm. Yəni görünmürlər harda? <coughs> Dərs də var deyirəm, OK deyirəm və baxıram, görürəm ki, məsəl üçün bu götürdüyüm təqvim gün ərzində bu uşaqların dərsləri burada, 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 yəni bu günlərdə bu uşaqların dərsləri var. İndi bir məsələni də qeyd edeyim sonda. Bəzən ola bilər ki, bu zaman formatı sizi çaşdırır. Yəni ki, nə demək istədim? Məsəl üçün biz burada yazmışıq 1-ci ay gəlir, sonra gün gəlir. Bu zaman sağ düyməni vurarsınız, bir dəqiqə, sağ düyməni vurarsınız burada. Burda format cell var. İndi mən bu format cell tapım. Bəli, format cell. O bu zaman burada fikir verin, tarixin başqa yazılış formatları da var. Yəni məsəl üçün bu cür yazılış formatı da var. OK dedim. <laughs> 2023-cü il, 9-cu ayın 5-15-i deyə. Yəni sizə hansı tarix formatı uyğundsa, buna uyğun bunu dəyişin. Bəki siz sözlərlə sevirsiniz. O zaman da yenə də sağ düyməyə vurun və buradan format cell deyin. Yəni sözlə deyim. Məsələn, "flan ayın, flan günü" Və burada başqaları da var. Məsəl üçün günün 1-ci gəlməyini istəyirsinizsə, o da var. Məsəl üçün e, il gəlməsin, sadəcə gün gəlsin. Məsəl belə var. E, çox variant var, yenə də deyirik. Məsəl üçün beləs də var. Bu da sevimli ola bilər sizin üçün. Belə çəkirik. İndi sizdə rusca da, təbii ki, rusca çıxa bilər bu. Bucbur dekabrın, oktyabrın beləsi, beləsi, beləsi. Həm tarixləri də bu şəkildə yazırsınız. Sonra təbii ki, buranı özünüz genişləndirirsiniz. Kodlar burdadır. Kodlar sizə təlimdə də veriləcək. Bu kodlardan istifadə edirsiniz, içərisini açırsınız, dəyişirsiniz və özünüzə uyğun illik təqvimini yaradırsınız. Və gizlətdiyiniz xanalarla bağlı nə demək istəyirəm? Gizlətdiyiniz xanaların hamısını bir yerdə açmaq ehtiyacı olsa, bu zaman xananın və sağ və solundakı xanaları tutursuz. Bu birinci yoldur. Məsələn B-dən F-ə keçirsə, deməli B-dən F-ə qədər olan xanalar gizlədilib. Burdan B-dən F-ə qədər hissəni seçirik sağdiumanı vururuq və anahid deyirik və bu hissəni hamısı açılır. Əgər gizlətdiyimiz bunun önündədsə, o zaman birbaşa sağdiumanı vurub anahid deyirik, bu da burada açılır. Yəni bütün hamısı burada görünür. Sonra bir də qeyd etmək istəyirəm ki, şənbə bazarlara görə narahat olmayın, amma gəliş günlərinə görə narahat olun. Çünki Excel nə qədər ağıllı olsa da rutin işləyir. Yəni şənbə bazarlar dövrü olaraq təkrarlandığı üçün gör onlara görə narahat olmayın. Onlara əgər kodları düz yazmısınızsa nə ə, dərs günü düşəcək, nə də ki onları iş günü kimi görəcəksiniz. Yəni onu görə narahat olmayın. Amma, amma bu dərs günü ilə bir yerdə düşən bayram günləri və ya digər günlər, bunları yəreksiz özünüz təqvimdə müəyyənləşdirəsiniz. Öncdən qarşısında dərs yoxdur yazasınız və ya başqa bir yol da var. Məsəl üçün midənə geri düşdüyünə bax burada. Sentyabr, <coughs> oktyabr, noyabr çoxdur burada. Məsəl bu şənbə bazar eləyəcəm bunu. Burdan bunu ikisini bu şəkildə seçə bilərsiz və burdan home menüsə gəlib həmin günləri birbaşa qırmızı rəngdən işarələyə bilərsiniz və ya qara rənglə tam üstünü örtə bilərsiniz. Yəni bu sizin əlinizdədir ki, həmin günlərdə ümumiyyətlə gözünüzə görünməsin. Yəni səfən onları ə təqdimə yazmıyazsınız. Və bu da təbii ki, seçim çoxdur, hamısı sizin əlinizdə olan şeylərdir. Ümid edirəm ki, uzun olmadı, amma uzun bir video olduğunu düşünürəm. Və əsas məqsədimiz odur ki, digər müəllimlər kalendar üzərində ruçka ilə hansı gün dərsim var, hansı gün dərsim yoxdur axtaranda, biz sadəcə bu Excel-də filtrlənmələrimizi aparaq, Excel-dən çıxan dataları planımıza vuraq, jurnalda yazaq və unutmayaq ki, bu dünyada ən dəyərli şey zamandır. Hər zamandan qazara bilirsizsə, itirdiyiniz başqa bir şeyin önəmi yoxdur deyirəm. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videomuzda görüşənə qədər deyirəm. Hələlik